Prolaterapiya hər yaşda tətbiq oluna bilən bir müalicə metodudur. Heç bir zərəri yoxdur. Tərkibində ağrı kəsici, hormonal və s. kimi zərərli maddələr istifadə edilmir. Sadəcə orqanizmda zədələnmiş nahiyədə sağalma sistemini aktivləşdirmək məqsədi ilə ora xüsusi proliferativ məhlullar yeridilir. Prolaterapiyanın tətbiq sahələri genişdir. Əzələ oynaq xəstəlikləri, bura diz ağrıları, diz artrozları, qan artrozlar, çiyin ağrıları, çiyin artrozları, bağ zədələnmələri, boyun, bel və kürək ağrıları, boyun yırtığı, bel yırtığı, protruziyalar və s. çox geniş bir deməli, xəstəliklər saymaq olar ki, prolaterapiya həmin xəstəliklərdə çox effektivdir və ən önəmlisi zərərsiz bir müalicə metodudur. Heç bir orqana yan təsirləri yoxdur. Və prolaterapiya proseduru 20-40 dəqiqə vaxt aparır və ondan sonra xəstə öz həyat fəaliyyətinə davam edə bilir. Yataq rejimi ehtiyac yoxdur burada. Xəstədə hərəkət məhdudluğuna ehtiyac qalmır, gündəlik fəaliyyətinə davam edir və 3 həftə ərzində sağalmanı gözləyir. Çünki sağalma prosesi etapları 3 həftə çəkir. 3 həftədən sonra xəstə kontrola gəlir və ağrılarında azalma, hərəkətlərində artma və s. kimi irəliləyişlər görürük. Prolaterapiya etdirmədən əməliyyat qərarı almayın. Prolaterapiya sizi əməliyyatdan və xilas edəcəkdir. Artıq xərc çəkməkdən, fizioterapiya prosedurlarından sizi xilas edəcəkdir. Bir təsəvvür edin, prolaterapiyanın ümumi məqsədi nədən ibarətdir? Zədələnmiş toxumanı bərpa etmək. Yəni, burada sağalmadan söz gedir. Sizə müvəqqəti ağrı kəsici müalicə metodu sunmuruq. Sizə sunduğumuz orada bağların güclənməsi, qığırda dağın bərpası, orqanizmin ümumiyyətlə sağalma sistemini aktivləşdirərək sağaltma yaratmaqdan söz gedir. Və bunun məncə dəyəri biçilməz bir müalicə metodudur. Əməliyyat zamanı, misal, bel yırtığınız var, əməliyyat etdirirsiniz və orada diskin bir hissəsi çıxarılır. Orada çıxarılmış disk sizə bir çözüm deyildir. Çünki orada bağlar zədəli qalır, disklər hələ də zədəlidir və növbəti yırtığın yaranmasına sizdə böyük bir zəmin vardır. Və yaxud da ki, diz artrozu xəstəsisiniz, menisk yırtığı var. Menisk yırtığına əməliyyat olan xəstələrdə diz artrozunun yaranmasının sürətlənməsi gedir. Yəni, burada menisk yırtığı olan insanlar əməliyyat olunduqdan sonra onlarda diz artrozun yaranması tezliklə baş verir. Adətən dünya üzrə də meniskin bərpası daha çox qorunması üçün tədbirlər görünür. Bu baxımdan əməliyyat etdirmədən öncə prolaterapiya, ümumiyyətlə, regenerativ tiblə öncə tanış olun və mütləq bizə bununla bağlı müraciət edin. Biz sizə bununla bağlı daha kömək edə bilərik və sağalma yarada bilərik.